Biz onlara bir nəfərə yaxşılıq eləmək istəyəndə bunu fikirləşməməliyik ki, o namaz qılandı yoxsa yox. Namaz qılan öz yerində vəzifəmiz var, ona da yaxşılıq eləməliyik. Amma daha namaz qılan deyil, ona yaxşılıq eləməyin belə bir şey yoxdur. İmam Sadiq yolundan keçirdi, gördü bir nəfər yıxılıb qalıb yerdə. Sahabələrinə dedi, gedin götürün onu, qaldırın yerdə. Gəldilər onu qaldırsınlar yerdən, qayıtdılar İmam Sadiqin yanına ki, ağabey bilirsən kimdir, dedi, kimdir? Nə məsələdir ki, dedi, bu dedi, yəhudidir. Dedi, mən səndən soruşmadım ki, o kimdir. Mən sənə dedim, bir nəfər yıxılıb qaldır onu yerdən. İnsan deyil, insandır da. Da burada nə fərq var ki, niyə fərq qoyursan ki, sən ondan? Burada nə məsələ var ki, o yazıqdır, yıxılıb, sən onu götür oradan. Mömin belə olmalıdır, baxın. Dindar belə olmalıdır. Dindarı görəndə insanın necə olmalıdır? Ürəyi açılmalıdır. Dindar yaşadığı məhəllədə, məntəqədə ən nümunəvi insan olmalıdır. Ən nümunəvi insan. Məhəllədə onu qabaqlaya bilməməlidirlər salam verməkdə, yaxşı əməl eləməkdə. O həmişə qabaqlamalıdır. O əlindən gələn yaxşılığı eləməlidir. Belə olmalıdır mömin. Mömini görəndə insanın ürəyi açılmalıdır. Hamının ona qarşı məhəbbəti olmalıdır. İnsanlar onun ətrafında yaşayanlar onu sevməlidir. Nümunə istəyəndə göstərmək onu göstərməlidir. İman əhli belə olar. İstər xanım, istər kişi fərqi yoxdur ki. Gələk insan belə olsun. Bəli, insan belə olmalıdır. Mömindən ziyan deyməz insanlara. Mömini görəndə insan başa düşməlidir ki, bundan mənə zərrə qədər ziyan deyməz. Heç zehnindən belə keçməməlidir ki, bəlkə bundan mənə ziyan deyər. Belə şərait yaratmalıyıq. Ona görə bizim vəzifəmizdir, ya bizim vəzifəmizdir ki, elə yaşayaq ki, mənə görə sənə söz gəlməsin. Mənə görə sənə söz gəlməsin. Çünki mən pis olsam, deyəcəklər, bax, buradakılar hamısı pis. İnsanların baxışı budur. İnsanların baxışı budur. Mən belə olmalıyam, məndən ziyan deyməməlidir insanlara. Baxın, bir dənə söz deyim sizə. İmam Hüseyn əleyhissalamın keçən söhbətlərdə elədim. Qanı ki torpağa düşdü, torpaq bir sürü ziyanlıdır da. Ziyandır, torpağı yemək insanın vücuduna ziyandır. Amma düşən kimi o ziyan nə oldu? Şəfa. Düzdür. Torpaq oldu şəfa. Da ondan ziyan deyməz insanlara. Bizi Allah nədən yaradı? Torpaqdan. İmam Hüseyn əleyhissalamın əgər məhəbbəti daxil olubsa bu qəlbə, bizdən heç kimə ziyan getməməlidir. Əksinə, bizdən hamı xeyir görməlidir. İstər maddi, istər mənəvi, indi maddi imkan yoxdur, mənəvi, əxlaqla, rəftarla, biz belə olmalıyıq. Bizi görəndə sevilməlidir insanlar. Peyğəmbər müharibələrin biriydi, deyir, bir şəxs müharibə, deyir, qalib oldu Peyğəmbərin ətrafı, müminlər qalib olmuşdu, deyir, o tərəfdən, deyir, keçəndə, deyir, əsir tutdular, müminlər, müsəlmanlar əsir tutdular. Bilal, deyir, o əsirlərin ikisinin iki dənə qadını idi, onları, deyir, əsir tutmuşdu, gətirdi Peyğəmbərin yanına. Gətirəndə də elə yerdən gətirdi ki, bu iki dənə qadını ki, o iki dənə qadının ki, qohum əqrəbası ki, günah eləm, kafir idilər, Peyğəmbərlə vuruşmuşdu, müsəlmanlar onları öldürmüşdü, onların yanından keçirdi. Onların yanından keçirdəndə onlar, deyir, baxdılar. Baxdılar, o qədər ağladılar, üzlərinə vurdular, ağladılar. Peyğəmbər Bilal ikisini də gətirdi Peyğəmbərin yanına. Peyğəmbər baxdı, bunlar ağlayır iki dənə qadın, dedi, niyə ağlayırsınız? Dedi, biz gələndə öz yaxınlarımızın meydin gördük. Ona görə eyimiz ağlayır, özümüzü də vurmuşuq, ağlamışıq, gözümüzdən yaş tökülür. Peyğəmbər deyir, üzün tutdu Bilala. Dedi, Bilal, qəlbindən rəhmət çıxıb sənə. Nə olsun kafirdilər? Bu harada görünüb ki? İnsandır da o. Sənin qəlbindən rəhmət getdi. Sən Bilalsan axı. Biz səni tərif eləmişik. Sən belə eləməməlisən axı. Danladı Peyğəmbər Bilalı. Danladı ki, sən bir dənə kafiri bu cürlə incitmirsən, narahat eləmirsən. Yox, mümin gələk belə olmasın. Təsəvvür elə. Heç o cürlə ətta kafirə belə deyirsən ziyan verir. Bizim İslam dini bunu qoy kənara. Deyir, bir dənə qoyunu kəsəndə, qoyunu kəsəndə, obrusu qoyunun gözünün qabağında kəsmə. Baxmasın o. İndi bir qruplar çıxıb ki, da bilirsiniz də kimlərdir, amma onun atanı, nə bilim, balanın gözünün qabağında, balanı atanın gözünün qabağında, başını kesir. Bu din deyir, heyvanı heyvanın gözünün qabağında kəsmə, ya. Sonra da valla danışanda bu haramdır, o haramdır, demiş ki, də sizə elə məsələlərdən danışır ki, bu haramdır, o haramdır, o kesməyə amma haramdır, kes başları.
İnanırsınız da belədir. Məkkədə inan ki vəziyyət belədir. Məkkədə əlvi hara qoyursan haram deyirlər. Nəyə əlvi qoyursan haram haramdır. Bir dənə qadınlardan biri də getmişdi Kəbəyə. Desən 2009'da idi. Bu yazıq da bezmişdi, mən qınamıram. Buradan getmişdi, Azərbaycandan getmişdi. Da nə əlini har, nə inirdi? Gəlirsən İbrahimin məqamı vardı. Burada orada tutmaq istəyir, dua edib haramdır, çəkil. Çəkildi. Sinəvi qoysan o pərdəyə, Kəbənin pərdəsini, haramdır, çəkil, çəkildi. Peyğəmbərin qəbrinin kənarına yazan haramdır, çəkil. Bəqidə ağlamaq istəyən haramdır ağlamaq. Allah şahiddir, yanımda bir nəfər ruhani açdı, dua oxuyurdu, salam verirdi Peyğəmbərə. Gəldi, dedi, bağla, haramdır. Mənim yanımda idi. Ruhani seyyid idi, bağladı, dedi, səni tapışıram daha. Da, Peyğəmbər, sən gördün, sənə diyanmışam, salam vermək istəyirəm, dua oxuyurdu, heç demirdi, inan Allah'a, mən dayanışmışdım. Diyanmışdı, bu oxuyurdu, mən qulaq asmaq istəyirəm, gəldi, haramdır. Bir tane kadın da bezmişdi bizimkilərdən biriydi orada. Neyə əlini qoydu, dedi, haramdır. İndi gəldi, çıxdı oteldən ki, geçsin, deyik, Kəbə evinə. Necə burada, məsələn, avtobuslar, məsələn, gəlirlər, qapını açırlar, deyirlər, filan yerə gedir maşın, filan yerə gedir. O Kəbənin də ətrafını deyirlər, Məscidul Hərəm. Hərəm. Məscidul Hərəm. Deyib, bu qapını açdı, qadın yazıq qaçdı ki, minsin, bu da çağırmaq istəyirdi, hara aparıram. Bu qayıtdı hərəm, hərəm, yəni hərəm aparam. Bu qadın istəndi ki, nə haram, hər şeyi haram eləmişsin. Çəkil döndü. Çəkil minin maşına da. Nə oldu? Maşına da minmək haram oldu. Yazıqa sonra başa saldı ki, ya buna haram demir, narahat ol. Bezi bu. Nə onu qınama? Bu din bu qədər insanlara qarşı sevgi, məhəbbət deyir. İnsanlara qarşı məhəbbətin olsun. Amma dini gətirib elə eləyiblər ki, təsəvvür eləyin, insanlar baxır, dindən qaçmaq istəyir. Bu cür nə olmaz axı, vallahi olmaz. Dünya səviyyəsində müsəlmanları belə təqdim edirlər ki, müsəlmanlar məlumatsız insanlardır, elmdən əsər əlaməti yoxdur, ziyalılar hamısı bizdədir. Biz kəşflər eləyirik, onlar istifadə edirlər. Bu cür nə təbliğatlar edirlər. Amma yox, gələk iman əhli, mən ona görə danışıram bunu ki, gələk möminlər ziyalı olsun, möminlər savadlı olsun ki, biz əməli şəkildə başa sala bilərik. Mən hələ buradan bugün hə, danışım, yox, belə deyil. Digər nümunə göstərir, düz deyil. Halbuki siz bunu bilin, ha, tarix deyirəm sizə. Qərbə, elm, mədəniyyət şərqdən gedib. Qərbə, elm və mədəniyyət şərqdən keçib. Bunu qətiyyətlə deyirəm sizə. Xaç yürüşləri ki olub, ha, səlib yürüşləri. 2 əsr təxminən oldu da 8 dənə oldu. Demirəm, hamısı müsəlmanlara qarşı idi. Qeyri-müsəlmanlara qarşı da bu xaç yürüşləri oldu. Niyə oldu xaç yürüşü? 1096-cı ildə. Niyə oldu? Vəziyyət belə idi ki, qəribdə. Vəziyyət belə idi ki, deyir, insanlar çoxalır. Yemək tapmırlar yeməyə. Elm yox, mədəniyyət sıfır, heç nə yox, inkişaf yox, texnika yox. Eşitdilər ki, amma şərqdə bu inkişaf edib. Bu tarixdir, unudulmaz tarixdir. Eşitdilər ki, şərqdə inkişaf edib, elm, mədəniyyət var, nə düşən orada var. Yığışlar bir dənə öz kilsələri var idi 1096-cı ildə. Keşişləri hökum çıxartdı ki, biz gələk şərqə tərəf hücum eləyək. Hücum eləyək. Niyə hücum eləyək? Adı da bu oldu. İsa Peyğəmbərin qəbri Fələstindədir. Biz gedirik İsa Peyğəmbəri azad eləyək müsəlmanlardan. Bu adla hücuma çıxdılar 20 min qoşundan. Onda da Səlcuqlar idi. Onları məhv elədi. Sonra 110 min qoşundan hücum elədilər. Onda müsəlmanlar məqlubiyyətə uğradı. Gəldilər Fələstində aldılar, dağıtdılar oranı. Nə qədər qan su yerinə axırdı. Dağıtdılar, aldılar oranı. Ondan sonra yenə müsəlmanlar aldı, indi ona istəmirəm danışım. Amma gəldilər orada gördülər ki, şəhər tikmək nə deməkdir, hamam tikmək nə deməkdir, binalara baxdılar, elm gördülər, mədəniyyət gördülər. Bunların hamısını orada gəldilər, gördülər. Qərbə elm şərqdən getdi. Amma indi deyirlər, yox. Təsəvvür eləyin, müsəlmanlar necədir vəziyyəti? Yox, heç nə bilmirəm. Ərəstunun kitabı, Platonun kitabı, bunlar filosoflar olublar da. Bunlar təsəvvür edir, müsəlmanlar bunları tərcümə eləmişdi, orijinallar yox idi. Orijinal yox idi, müsəlmanlar bunları ərəb dilinə tərcümə eləmişdi. Bunlar gəldilər sonradan o kitabları götürdülər, apardılar, öz dillərinə tərcümə elədilər, başladılar inkişaf eləməyə. Bu tarixdir.
bizden gelip. Amin müminler yine de pasif olmamalıdır, yine ruhdan düşmemelidir. Biz ziyalı, savadlı, məlumatlı müminlerimiz olmalıdır. Her yerde, özde her yerde olmalıdır. Həkimlerimiz olmalıdır. Bütün sahələrdə bizim ziyalı, nümunəli insanlarımız olmalıdır ki, bizim onlara baxanda ürəyimiz açılsın. Bu bizim də vəzifədir. Bəli, belə olmalıyıq. Dindar bu cür nə olmalıdır? Dindar elə olmalıdır ki, da insan didin biyaq ki, fikirləşməsin ki, bu bəlkə mənə aldadar. Dindar belə olmamalıdır ki, namaz qılanın bilməsindən işi düşəndə buna onu gözəl yerinə getirsin. Amma qeyri dindarın işi düşəndə buna elə ötəri yerinə getirsin. Dindar belə olmaz. Dindar, qeyri dindarın məsələn ustadı evində işləyirsə, o qədər nizamla, intizamla gözəl işləməlidir ki, da onun ona qarşı sevgisi artmalıdır, məhəbbəti artmalıdır. Bunu biz eləməliyik, bu bizim vəzifədir. Bəzi vaxtlar görsən, deyir, filan deyil, gəlirlər, deyirlər, qardaş, bir nəfərin vəziyyəti çox pisdir, yıxılıb qalıb, xəstədir, yemək tap bir yeməyə, cavab verir ki, namaz qılandı yoxsa yox. O nə dəxli var, insandır. Nə dəxli var buna, insandır, yıxılıb qalıb yerdə. Buna gəlib baxmamalıyam mən, bunu sual verməliyəm ki, o namaz qılır yoxsa yox. Belə olmamalıdır axı, vallah belə olmamalıdır. Peyğəmbər gözəl təbliğ edirdi, biz də gözəl təbliğ eləməliyik. Şirin təbliğ eləməliyik, məhəbbətlə təbliğ eləməliyik. Sual verdi, dözməliyik, cavab verməliyik, yorulmamalıyıq. Da yorulmayaq da dözəyün. Yaxınlaşdı bir nəfər Peyğəmbərə, İmam Baqir nəql edir. Dedi, hələkdu, hələkdu, həlak oldum mən, həlak oldum. Peyğəmbər dedi, nə olub sənə? Dedi, mən Ramazan ayında bir dənə günah elədim, da günahı mən oxudum, adını demirəm. Mənim nə olacaq aqibətim? O günah da elə günah idi ki, orucu pozulmuşdu, kəffara gəlmişdi. Peyğəmbər dedi ki, bir dənə qul azad elə. Dedi, Peyğəmbər pulum yoxdur. Dedi, yaxşı, oruc tut, 60 gün oruc tut. Çünki Ramazan ayında bir insan orucun poza, 60 gün gələk oruc tutsun, bir gündə qəza öz yerində. 31 günün davamlı tutmalıdır, 29 günündə pərakəni tuta bilər. Ya bunu eləməlidir, ya da 60 dənə fəqir doyuzdurmalıdır. Peyğəmbər dedi ki, 60 fəqiri doyuzdur. Daha doğrusu 60 gün oruc tut. Dedi, Peyğəmbər, səhhətim elə vəziyyətdədir ki, mən oruc tuta bilmirəm. Peyğəmbər qayıtdı, yaxşı 60 fəqiri doyuzdur. Dedi, pulum yoxdur. Peyğəmbər baxdı süfrəsinə, dedi, da eybi yoxdur. 15 dənə xurma var idi. Dedi, bu 15 dənə xurmanı götür, apar sədəqə ver. Mən Peyğəmbərin əxlaqını deyirəm, az sən. Baxdı xurmalara, dedi, vallah və billah deyirəm, şərqdə və qərbdə mənim qədər kasıb yox idi, kasıb idi. Bunu bəlkə öz evimiz aparın, ehtiyacı var idi. Peyğəmbər dedi, götür, apar. Götürdü, apardı. Bizə belə adam yaxınlaşa, bir iki dənə belə sual verə, üç dənə belə sual verə, dörd dənə belə sual verə, biz neyəyərik? Qeyri dindar gəlir dindara yaxınlaşır, sual vermək istəyir. Təəssüf, qeyri dindar gəlir dindara yaxınlaşır, sual vermək istəyir ki, mənə Allahın varlığını sübut elə, bu qarğış edir onu. Niyə? Nə qarğış edirsə, bilmir də sübut elə. Bilmirsən, gəl sən onu da öyrən. Sən gəl öyrən. O öyrənmək istəyir, o bilmir Allahın varlığını başa düşməyib. İndi mən gəlim, bunu qarğış edeyim ki, sən niyə Allaha qəbul edirsən, sən pis insansan, bəla istəyim Allahdan. Bəla niyə istəyirəm, izah elə də. İzah eləməliyik də, gəlir məlumat da olsunaq izah eləmək üçün. Gəlir boş vaxtları qoyaq onun kənara, biraz məlumat da olaq ki, izah da eləyə bilək insanlara. Bu bizim vəzifədir axı. Peyğəmbər belə təbliğ elədi. Bir dənə Fransa şairidir, deyir, vallax, deyir, mən Peyğəmbərə baxıram. Baxın, bizim Peyğəmbəri görün kimlər tərif edib, eşidin və bilin. Deyir, mən Peyğəmbərə baxıram, deyirəm, bunun kimi insan yer üzündə olmayıb, olmayacaq da. Deyirlər, niyə? Deyir, üç dənə şeyə baxıram, sonra Peyğəmbərə baxıram. Deyir, nədir? Deyir, bir insanın maddiyyəti sıfır olan. Maddiyyat yoxdur. Bir. İkinci, bir dənə böyük bir hədəf olan. Üçüncü də o hədəfə sürətlə gedib çata. Bu Peyğəmbər belə elədi. Maddiyyat yox. Böyük bir dənə hədəf tutub ki, İslamı dünyaya yaymalıdır və sürətlə də İslam dini yayılır. Sürətlə. Rumla İran birdən ayıldı ya. Birdən ayıldı ki, bu İslam nə qədər inkişaf edib. Yoxsa əvvəldən bilsəydilər bu belə olacaq, əvvəldən düşərdilər bu üstünə. Ən böyük imperator onlar idi da, Rumla İran idi da. İmperiya olar idi iki dənə.
Onlar birden ayıldılar ki, təsəvvür edin, İslam bu kadar inkişaf edib. Peyğəmbər necə təbliğ elədi? Quran özü deyir, Peyğəmbər belə təbliğ elədi ki, فَبِمَا رَحْمَةٍ مِنَ اللّٰهِ لِنْتَ لَهُمْ Peyğəmbər gözəl davrandın deyənə, gözəl davrandın deyənə bu da məndən idi. Sən gözəl davrandın deyənə insanlar yığışı sən ətrafı. وَلَوْ كُنْتَ فَزَّنْ غَلِيزَ الْقَلْبِ لَنْ فَتْتُ مِنْ هَوْلِكِ Əgər belə olmasaydın Peyğəmbər, hamı qaçardı ya səndən. Peyğəmbərin əxlaqı bu idi. Peyğəmbər namaz qılmayandan belə davranırdı. Namaz qılmayanlar namaz qılanıb belə tanımalıdırlar ki, mən buna bir dənə yaxşılıq eləsəm, ondan yaxşılıq eləyəcək mənə. Bizi belə tanımalıdırlar. Bir dənə yaxşılıq eləsəm, onu eləyəcək mənə. Bu cür nə? Get-gedə biz inkişaf eləməliyik, get-gedə biz... Bu bir... Baxın, o radikal cərəyan necə təbliğat apardı, bilirsiniz, Azərbaycanda. Zahirdə əxlaq yerindədir. Vəhabiləri deyirəm. Zahirdə əxlaq yerində təbliğ eləmirəm onları. Özünü elə aparır ki, çıxır məhəlləyə, elə davranır, elə aparır. Adam baxırlar, deyirlər, yox, əqidəsi də pis olsa, amma əxlaqı gözəldir axı. Belə təbliğ aparırlar asıl-asıl. İndi maddiyyat da öz yerində onunla işim yoxdur. Bir kökü də budur da. Bunu biz eləməliyik. İnşallah belə sizə deyərsiniz, bizi danlayır. Mən istəyirəm, get-gedə daha da genişləndirək bunu. Kök salsın qəlbimizə, insanlara qarşı məhəbbətlə çağ məçiddən gedək. Danışıq mənə qalmasın, mənə də, özümə də qalmasın, özümə aid edirəm ki, çıxım hələ buradan gedim, ortada da bir şey olmayacaq. Nəyə çıxdım, nəyə danışdım, sual verərlər. Çıxanda buradan əməllə çağın gedin. Elm inkişaf eləyə, əməl yox. İnanın, biz nəyə bənziyir? Elə bir insanın ayağının biri inkişafdan dayanıb, o birisi ayaq böyüyür. Necə olacaq? Təsəvvür elə, bir ayaq inkişafdan dayanıb, o birisi böyüyür. Nə qədər böyüdü, dayanacaq, gedə bilməyəcək. Hərəkət edə biləcək? Yox, dayanacaq. Elm getsə qabağa, biz yığaq, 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 məlumatları yığırıq, əməl yoxdur. Elə bil, bir ayaq böyüyür, bir ayaq qalır qısa. Hərəkət edə bilməyəcəm bu yolda mən. Buradan çıxanda belə məhəbbətlə çıxaq. Buradan çıxanda daha gedək qonşularımızla, gözəl rəftar eləyək dostlarımızla, axtaraqın dostlarımızı. Yaxınlarımızı, qardaşlarımızı axtararın, onu axtararın, bunu axtararın, onları çəkəyin də asla-asla. Niyə biz sakit dayanmalıyıq? Niyə əlimizdən gələn eləməməliyik ki? Ah, Peyğəmbər belə olmayıb da. Peyğəmbər belə olmayıb, axı. Bəli, baxın, əməllərdən biri də budur. Əməllərdən biri də budur. Peyğəmbər bir dənə xristiyan idi ya, bir xristiyan eşitmişdi ki, mən asası yekunlaşdırım, bir xristiyan idi eşitmişdi ki, Peyğəmbər Peyğəmbərimizin adını eşitmişdi, istədi gəlsin, onu görsün. Deyir, soruşdu səhabələrindən Peyğəmbərin nədən xoşu gəlir? Səhabələr qayıtdılar ki, Peyğəmbərin ətirdən xoşu gəlir. Getdi bu xristiyan məsihi, ikidən ətir aldı, gəldi. Gəldi Peyğəmbərin yanına, deyandı, dedi, salamun aleykum. Peyğəmbər dedi, aleykumus salam. Dedi, mən məsihiyəm, amma mən məsihi sənə iki dənə hədiyə gətirmişəm. İki dənə ətir almışdı. Xoş olsun halına, gör nə həddədir, bunun ruhiyyəsinə var, Peyğəmbərə yətir, hədiyə verir. Peyğəmbər dedi, adın nədir? Dedi, adım Əbdüşşəmsdir, yəni günəşin qulu, günün qulu. Dedi, adını dəyişdim sənin, dedi, nə qoydun ki? Dedi, Əbdül Vəhhab, Vəhhab yəni Allahın adıdır, bağışlayan, yəni bağışlayan Allahın qulu, bağışlayan Allahın qulu. Çünki sən mənə nə hədiyə bağışladın da, mən də sənin adını dəyişdim. Bu deyib, baxdım Peyğəmbərə, o ki eşitmişdim Peyğəmbər çox imanlıdır, təqvalıdır, əxlaqlıdır, böyük əxlaqın sahibidir, aşıq elədi özünü mənə. Hələ orada, Əşhədu ən la ilahə illəllah, Əşhədu ənnə Muhammədən Rasulullah. Kəlmə-i şahadəti dediyim, özü balaca adam deyildi, Rumdan gəlmişdi, Rum şahının vəziri idi. Deyir, gizlincə getdim evə, bildirmədim. Deyir, bildirsəydim alınmayacaqdı. Gəldim, 4 dənə qızım vardı, 5 dənə də oğlum, həyat yoldaşımın hamısını müsəlman elədim. Dedim, İslamı qəbul edin. Hamımız olmuşuq müsəlman, amma gizli bildirmirik, elə bildirlər xristiyan. Nə qədər nüfuz eləyir bu şəxsiyyət, Peyğəmbər nə qədər nüfuz eləyib qəlblərə? Necə nüfuz elədi? Əmən, fərq qoymadı ki, bu məsihidir, bu namaz qılmayandır, biz gələk belə olaq.
namaz kılmayanları seveyim, məhəbbətimiz olsun, onlarla mehriban davranalım, onlara karşı elimizden gelen yaxşılıqları eləyəyim, istər qohum əqrəba, dost, tanış, qonşu, əgər belə olsaq, inandırıram sizi ki, insanlar get-gedə dinə tərəf üz tutar ki, Allah bizi həqiqi mümin bəndələrindən qərar versin. Amin. Allahümme inna nes'aluka ve ned'uk. Allah